Mədəniyyət, mən elə düşünürəm ki, insan fəaliyyətinin ən yüksək formasıdır. Mədəniyyət bir tərəfdən faydasız bir şeydir. O, sizi doydurmur, səpaltar vermir. Amma bu, insaniyyətin hansısa bir mənəvi tələbatlarını ödəyir ki, bu mənəvi tələbatlar insanı digər varlıqlardan fərqləndirir. Hər hansı bir millətin səviyyəsi onun mədəniyyətinin səviyyəsindən asılıdır. Mədəniyyət sənət əsərlərindən ibarətdir. Musiqidən, ədəbiyyatdan, kinodan, teatrdan, təsviri sənətdən, memarlıqdan və s. və s. Və sənət əsəri nədir? Sənət əsəri sənətkən qəlbindən keçən bir zamandır. İnsanlarda həmişə qarmoniyanı yaratmağa tələbat var. Mədəniyyət dünyada harmoniyanı axtarır. Mədəniyyət dünyada haqq ədaləti axtarır. Mədəniyyət insanın ən zəngin daxili aləminə girir. İnsanın hissləri daxili aləmi əsrdən əsrə zənginləşir, zənginləşməlidir hər halda. Və bu zəngin daxili aləmini mədəniyyət ya musiqi qarmoniyası forması ilə, ya film, kino dramaturgiyası forması, ya təsvir forması ilə onu ifadə edir. Kino mənim səadətimdir. Kino mənim xoşbəxtliyimdir. Mən yalnız və yalnız, məsələn, film çəkəndə özümü xoşbəxt hiss edirəm. Azərbaycan kinosu, mən deyərdim ki, Azərbaycan xalqına çox borcludur. Çünki hər hansı bir milli kinonun ən başlıca vəzifəsi həyatı əks etdirməkdir. Necə? Bədii formada. Onun bədii obrazını tapmaqdır. Azərbaycan ziyalısını, Azərbaycan əmək adamını, Azərbaycan qadının gözəlliyini, daxili gözəlliyini, Azərbaycan torpağının gözəlliyini, indiki dövr, unikal bir dövr ki, biz yaşayırıq, sənət lazımdır, o cümlədən kino lazımdır ki, onu əks etdirsin. Mədəniyyət bir güzgüdür. İnsaniyyət, insan özünə bu güzgü vasitəsilə baxır, özünü görür, özünü dərk edir.